Hazzın sırrını terden bulur ishal söz. Bu nesirdir kim olur her lehse yoktan var söz. Artıran söz kadrini silgiyle kadrin artırır. Kim ne miktar olsa ehlin eyler ol miktar söz. Bir söze ehya ki tuttukça seni habi ecel. Ede her saat seni ol uykudan bidar söz. Çevirdi ise ha bizim size bugün təqdim edeceğimiz mövzu Məhəmməd Füzulinin söz qəzəlidir ki, hansı ki əsərin janr xüsusiyyətləri, əsərin təhlili gördüyünüz bu videoda təhlil olunacaq sizler için. İndi isə gəlin gecək əsərin təhlilinə. Xəlqə ağzın sirrini hərdəm qılır ishar söz. Bu nə sirdir ki, olur hər ləhsə yoxdan var söz. Artıran söz qədrini sidq ilə qədrin artırar. Kim nə miqdar olsa, əhli neylər ol miqdar söz. Ver sözə ehya ki, tutduqca səni xabi əcəl, edə hər saat səni ol uyqudan bidar söz. Bir nicari əmbərin xəttir könüllər almağa, göstərər hərdən niqab-ı qeybdən rüxsar söz. Xazini, gəncini, əsrardır, hərdəm çəkər, rişti isharə, min min gövfəri əsrar söz. Olmayan qəvvasi, bəhri mərifət arif deyil, kim sədəf tərki bitəndir, lövdəyi şəhvar söz. Gər çox istərsən, Füzuli, İzzətin az et sözü. Kim çox olmaqdan qılıbdır çox əzizi xasır. İndi isə əsərin hər bir beytində vermiş fikirlərin bugünkü dövrümüzdə səsləşməyən ifadələrinin bugünkü dilimizdəki mənalarını sizlərə təqdim etməyə çalışacağıq. Deməli, xəlqə ağzın sirrini hərdəm qırır ishar söz. Buna sirdir ki, olur hər ləhsə yoxdan var söz. Nə deyir burada? Deyir ki, xəlqə ağzın sirrini hərdəm, yəni həmişə söz ishar edir. Sirri, həqiqəti bir sözlə dərk edir. Ağzın sirrini xalqa söz başa sayarır. Bu nəsildir ki, olur hər ləhsə yoxdan var söz. Yəni, yəni sözün bugünkü mənası, yoxdan var olan söz hansı sözdür? Məsələn, biz bunu Sığmazam qəzəlində həmin kafununda görmüşük. Var ol məsələsi. Yoxdan var olan, var ol eləyən Allahdır. Yəni, sözü Allahdan gəlmiş, ilahidən gəlmiş bir nimət kimi dəyərləndirir. Yəni, yoxdan var olur. Bir, yoxdan bir şey var eləyəndir. Allah yoxdan sözlə var olur. Kün, yəni, kafunun dedi, bütün yəni, yer, ərşə, fərş yana, yarandı. Artıran söz qədrini sidqirə qədrin artırar. Kimlə miqdar olsa, əhli neylər ol miqdar söz. Yəni, sözünün qədrini, qiymətini doğruluqla, həqiqətlə, doğru söyləməyən artıranlar öz qədir qiymətini artırarlar. Sözün nə qədər dəyərli olarsa, onu danışan da o qədər dəyərli olar. Yəni, sənin dediyin sözün dəyərindən asılı sənin dəyərin. Ver sözə ehya ki, tutduqca səni xabi əcəl. Sözə ehya vermək, yəni sözü canlandır. Sözə ruh ver, can ver ki, səni ölüm yuxusu tutduqda, edə hər sayət səni ol uykudan bidar söz. Yəni söz səni həmişə həmin o yuxudan oyaq eləsin, xəbərdar eləsin. Yəni o səni o da səni dirilsin. Əslində sənin dediyin sözlər burada bir neçə məna ilə tutmaq olar. Yəni sözdəki hikməti. Bir mənada vermək olar ki, yəni sözün ölüm yuxusu burada insanın gözünün bağlanmasıdır. Yəni, elə bir məqam olur ki, səni söz deyilir, səni deyir, arifə bir işarə bəsdir. Sən onu tuta bilmirsən. Amma sən sözün dəllalı olsan, sözdən başa düşən olsan, sözü başa anlayan insan olsan, sözün mahiyyətin, daxili qatlarını yenə bilən insan olsan, həmən deyilmiş sözlərdə baş verəcək hadisəni dərk edə bilərsən. Ona görə düşünməni, sözü analiz eləməyi bizim üçün deməli, tövbə verir. Sonra deyir ki, bir nicari əmbərin xəttir könüllər almağa, göstərər hərdən niqabı qeybdən rüxsar söz. Nə deyir burada? Deyir ki,
Söze söz elə bir əmbər qoxulu xəttdə, yəni əmbər qoxulu gözəl ətirli, yəni xəttdə malik gözəldir ki, könüllər almaq üçün hər an qeyb pərdəsini özün göstərir. Məsələn, biz gözəl ətirli sözlərlə insan qəlbini fəth edə bilirik də, sözün dəyərli ifadələr işlətməklə, dəyərli sözlər dilimizdə işlətməklə, istifadə eləməklə qarşıdakı insanın qəlbinə fəth edə bilirik. Nəylə? Sözlə. Sözlə dünyada hər şey var olub. Hər şeyin ərşin fərşin kökü sözdədir. Yəni söz nigar ənbərin xətt gözəl ətirli bir varlıqdır və o niqab-ı qeybdən, yəni o qeybin o könüllər almaq üçün həmin o qeyb pərdəsindən üzün göstərir. Yəni yoxdan bizə xəbər verir. Nə söz? Məsələn Quran-ı Kərimə biz nəylə dərk edirik? İslamı, Allahı nəylə dərk, özümüzü nəylə dərk edirik? Sözlə, söz vasitəsilə həyatı dərk edə bilirik. Daha sonra deyir, xazini gəncineyi əsrar da hərdəm çəkər, rişteyi isharə, min min gövfəri əsrar söz. Nə deyir? Deyir, söz xazineyi gəncineyi əsrar, sirlər xəzinəsinin xəzinədarıdır. Ağız, insan ürəyi, insan qəlbi, insan beyni xəzinələr xəzinəsidir. Söz isə həmin o xəzinədən çıxan xəzinədardır. Söz vasitəsilə biz bilirik xəzinəmizdə nə var, nə yoxdur. Zirzibildir yoxsa qırqızıldır. Hər an danışıq sapına min min sirli incilər düzür. Nə ilə? Həmin söz, sirlər xəzinəsinin xəzinədarı. O söz bizim qəlbimizdəki, ağlımızdakı olan sözləri həmin o gövhər kimi bir min, yəni bir sıraya düzür. Bir o sapın, danışıq sapının min min sirlərini incilər düzür. Deyir, olmayan qəvvasi bəhri mərifət arif deyil, kim sədəf tərkibi təndir, löylüyü şəhvar söz. Yəni mərifət dənizinin mərifətdən xəbərdar olmayanı, mərifətdən xəbər, mərifət dənizinin daha doğrusu üzgüsü olmayanlar, üzgüsü ola bilməyənlər bədənin tərkibi sədəfidirsə, şahanə incisi sözdür. Yəni bu sözün bir ən möhtəşəm insan bədənində ən möhtəşəm bir varlıq kimi, insan canında, ruhunda ən möhtəşəm bir varlıq kimi dəyərləndirilir. Var olan dəyər. Çünki bu sözü, məsələn, biz mərifət elmini, arifliyi nəylə dərk edəm ki, sözlə. Sözü dərk edə bilməyən insan nə özünü dərk edə bilər, nə dinin dərk edə bilər, nə Allahın dərk edə bilər, nə mərifətin, nə təriqətin, nə də həqiqətin. Yəni, hər şey söz üzərində qurulub. Daha sonra deyir, gər çox istərsən, Füzuli, izzətin az et sözü, kim çox olmaqdan qılıbdır, çox əzizi xar söz. Yəni, Füzuli burada özünə müraciət edərək bildirir ki, deməli, əgər hörmətinin çox olmasını istəyirsənsə, sözü az et. Çünki çox danışmaq çox əzizi hörmətdən salır. Yəni, burada nə deyir? Danışmaq, məsələn, ifadəsi ki, hansı ki biz deyirik ki, danışmaq gümüşdürsə, susmaq qızıldır. Aforizmi əsərin əsas xarakter xüsusiyyətlərini açır bizim qarşımızda. Daha sonra fikir verin indi əsərin ümum məzmun təhlillərinə. Belə ki, deməli, həm janr xüsusiyyətlərinin, həm də məzmun xüsusiyyətləri. Məsələn, əsər hansı növdədir? Lirik növdə. Hansı janrdadır? Qəzəl janrdadır. Hansı bəhirdədir? Rəməl bəhrindədir. Əsər hansı divanına daxildir? Füzulinin Azərbaycan türkçəsində yazdığı divanına daxildir. Əsərin adlandırması, hansı adlandırmadır? Birinci misranın adlandırmasıdır, yoxsa rədifin adlandırması, yoxsa məzmun adlandırması? Rədifin adlandırması, söz burada rədifdir. Əsərdə müraciət var, bəli, Füzuli özünə müraciət edir. Şair əsərdə sözlə bağlı düşüncələrini, insanın, sənətkarın həyatında sözün rolu barədə fikirlərini böyük ustalıqla ifadə edir. Belə ki, oxucu sözün məna gözəlliyini duymağa səsləmişdir. Yəni, əgər biz, məsələn, Nəsiminin sığmaz anda bir iradəlilik, möhkəmlik, öz əqidəsinə sadiqliyi görürsə, burada danışdığın sözü düşünərək danışma. Məsələn, Zərdüştlük nə deyirdi? Deyirdi, xeyir fikir, xeyir söz, xeyir əməl. Burada həmin o fikrindən çoxlu analiz edir xeyir söz məsələsini. Burada xeyir əməldən hələ ki danışmırdı. Sözün xeyrindən danışır. Düzgün, lazımlı söz danışmaqdan, düşünərək danışmaqdan söhbət gedirdi. Hörmətli olmaq üçün Füzuli axır sonuncu beytə nə deyir? Deyirdi ki, az danış. Az danışmağa tövsiyə. Çünki çox danışmaq çox insanı, çox əziz insanı hörmətdən salmışdı. Daha sonra söz insanı ölümdən sonra da yaşatmağa qadirdir. Çünki yaxşı söz deyən insanın öləndən sonra da onun sözü xatırlanır. Bu günləri Azərbaycan nə qədər dahi sənətkarlar var ki, dahi şəxsiyyətlər var ki, biz onların sözlərini istifadə edirik. Nümunə gətirir, sitat gətirir. Deməli, o sözlərdəki dəyərli, mənalı, o sözə ehya verilməsəydi, canlandırılmasaydı, həmin o sözlər xəzinəyi gəncinin əsrarı olmasaydı, o sözlər bu günləri dillər əzbəri olmazdı.
Qəzəldə insanın işlətdiyi sözlərin onun şəxsiyyətindən xəbər verdiyi vurğular. Niyə? Elə həmin o, çünki dedi ki, bəs rişdəyi, isarə, mimin, gövhər, əsrar sözü. Sənin qəlbindəki hər şeydən xəbər verir həmin o söz, dediyin sözlər. Söz sənətinin qarşısına qoyulan tərəflər öz əksini tapmışdı. Eyni zamanda əsərdə bir sıra ifadələr hikmətli söz kimi işlədilir ki, hansı ki sözü və yerində işlətmək, düzgün söz istifadə eləmək, sözü düşünərək danışmaq, 100 dəfə eşit, 1 dəfə danış, ondan sonra 100 öz, 1 bit, məsələn yanaşması sözü düşünərək danışmaq, Allah Teala bizə 2 qulaq verib, 1 ağız, 2 dəfə eşit, 1 dəfə danış. Məsələn, bu tipli yanaşmaları əsərdən çıxartmaq olar. Deməli, əsərin beytlər şəklindədir. Deməli, 1, 2, 3, 4, 5, 6, 7 beytdən ibarətdir. İlk beytdə qafiyə qoşu qəzərin qafiyə sisteminin tam özünü doğrudur. A, A şəklində qafiyələnmişdir. Son digər beytlər isə A, B, daha doğrusu B, A, C, A, D, A şəklində qafiyələnmişdir. Son beytdə müəllif adım verib, hətta özünə müraciət edib, başqa müraciət yoxdur. Belə başa düşünəm ki, söz qəzərinin bir çox detallarını sizlər üçün təhlil elədik. Və əsər, unutmayın ki, əsər məhəbbət mövzusu deyil. Burada, deməli, ictimai fəlsəfə məsələ qaldırılmışdır. Eyni zamanda onu da qeyd edirək ki, eyni adda biz Nəsiminin də söz qəzəlini görmüşük. Amma Nəsiminin söz qəzəli, deməli, sufi irfani təfəkkürün məhsul olan sözdür. Burada artıq, deməli, sadəcə olaraq yaradıcılığında adı keçir və sufi görüşlərinin ifadəsi olan şeirlərdir. Burada isə görürük ki, söz qəzəli bugün üçün də aktual olan məsələlərə toxunmuşdur. Hər bizə uğurlar, kanalı bəyənməyi, abunə olmağı və paylaşmağı unutmayın.